Hakim işareti geldi. Rövlan Muradov kapıya zərbe! Gol! Qəbələ bu oyunda hesabı açır. Golun müəllifi Rövlan Muradov və bu golu Rövlan Muradov Azərbaycan əskərinə həsr edir. Əskər salamı. Sağ ol Rövlan. Olsan vətənə artıq bu futbol meydanında deyil, döyüş meydanında da inanırıq ki, bax belə gülümsəyərək öz işinin öhdəsindən məharətlə gələ biləcəksən.